Bugün sizinle birlikte yay aylarının, xüsusən də isti günlərin ən sevimli təamını hazırlayırıq. Amma bu adi dondurmalardan deyil. Cəmi 3 ərzaqla hazırlaya biləcəyiniz həm çox sağlam, həm də inanılmaz dərəcədə ləzzətli bir dondurma hazırlayırıq. İlk öncə 3 ədəd bananı xırda-xırda yumru şəkildə doğrayırıq. Çox da qalın doğramayın ki, donduranda tez donsun. Çalışın istifadə etdiyiniz bananlar biraz yumuşaq olsun. Çünki banan nə qədər yetişmiş olsa, onun şəkəri və dadı da bir o qədər gözəl olacaq. Bananları ağzı bağlı qabda dondurucuda 2-3 saat saxladıkdan sonra çıxardırıq. Baxmalısınız ki, banan dilimləri daş kimi bərkisin. Artıq 3 saat keçdi və bananlarımız tamamilə donub. İndi isə dondurucudan çıxarıb dərhal rondonun və ya güclü bir blenderin içərisində püre halına gətiririk. İlk öncə bananlar bərk olduğu üçün biraz çətin əzilə bilər. Amma heç də narahat olmayın. Birazdan sonra daha asan şəkildə püre halına gələcək. Artıq yavaş-yavaş istədiyimiz formaya gəlir. İndi isə içərisinə 2-3 xörək qaşığı süd əlavə edirik. Südü qətiyyən çox tökməyin, yoxsa dondurmanız sulu olar və buz bağlayar. Süd bizə sadəcə blenderin daha rahat fırlanması və o ipək kimi yumuşaq toxumanın yaranması üçün lazımdır. Dondurmanı daha şirin sevirsinizsə, buraya 1 xörək qaşığı təbii bəkməz və ya bal əlavə edə bilərsiniz. Bəkməz bu reseptdə tam fərqli bir rəng qatır, həm də çox fərqli bir dad verir. Bunu da gözəlcə qarışdırdıqdan sonra dondurmanı yenidən dondurucuda saxlayırıq. Hardasa 6-7 saat saxladıqdan sonra çıxarıb yeyə bilərsiniz. Mən bir gecə dondurucuda saxladım, səhər isə onu servis etdim. Budur, bizim ev üsulu tamamilə qatqısız və vitamin dolu dondurmamız artıq hazırdır.